Yeni ildə əksəriyyətləri bəzəyən süni yolkalardır. Görəcəksiniz, hansı yolkalar ölümcül təhlükə mənbəyidir. Yanğın, zəhərlənmə qurbanı olmamaq üçün bunları bilməlisiniz. Oyuncaqların zəhər saçan təhlükəsi elin gözündə. Yeni ildə yolka bəzəmi adəti 16-cı əsrin birinci yarısından yayılıb. 18-ci əsrin ortalarına kimi yolka üzərindəki bəzi əşyaları yalnız yeməli idi, yəni konfetlərdən, şokoladlardan, hətta vaflilərdən, kekslərdən, qozlardan, meyvələrdən bəzək kimi istifadə olunur. Yolkaların rəngli işıq, zərlərlə, oyuncaqlarla, yanıb sönən uduzla bəzədilmək adəti sonra dəb olub. Şəhərdə hər addımbaşı yolka ağacları yeni il aksesuarları satılır. Bunların keyfiyyətindən, təhlükəsindən isə az şey bilirik. Görünüşü cəlb edən yolkaya yaxın duran kimi qoxu adamı tutur, pis qoxu verən, budaqlarını sürtdükdə rəngi çıxan yolkalar çox təhlükəlidir. Qaz analizatoruna bu yolkalara yaxın tutan kimi şkala kəllə çarxa çıxır. Bu kəskin qoxunu fenol yaradır. Bu təhlükəli maddə dəriyə də hopur, baş ağrısı, halsızlıq, qıcıqlanma yaradır, hətta ürək getməsi ola bilər. Asqırma, öskürtü ilə başlayan proses ən çox uşaqlara ziyandır, tədricən təhlükəli xəstəliklərə səbəb olur. Yolkanı qızdırıcının qarşısına qoyanda, işıqla bəziyəndə qızma olur və istidən fenol buxarlanıb təhlükəni daha da artırır. İşbazlar bu kəskin qoxunu aradan qaldırmaq üçün sprey vururlar ya da özünüzlə evə gətirəndə qoxudan azad olmaq üçün bu yola əl atırsınız. Yolkanın yeni dəyişdirən spreylər isə daha təhlükəlidir, xərçəng xəstəliyi riski yaradır. Yolka alanda gigiyenik sertifikat tələb edin. Yolka tam olsun, açılıb yığılan yolkalar daha keyfiyyətsiz materiallardan hazırlanır. Bahalı yolkalar keyfiyyətli plastmasdan hazırlandıqları üçün daha təhlükəsizdir. Yolkaların qiyməti onun hündürlüyündən, materialından və hansı ölkədə istehsal olunmasından asılıdır. Yolkalar, onun aksesuarları da təbəqələrə bölünüb. Varlılar və ortabablar üçün yolkalar fərqlidir. Plastik kütlələr təkrar emala yararlı olduğu üçün çox zaman aşağı keyfiyyətli olan bu oyuncaqlar təkrar emaldan alınan plastik materialdan hazırlanırlar. Məhz təkrar emaldan hazırlanan plastik materiallarda tamamilə tərkibi təmizlənmədiyi üçün onlarda insan orqanizması üçün zərərli olan toksiki birləşmələr, maddələr qalır. Avropa ölkələrində süni yolka ağacları keyfiyyətli materiallardan hazırlandığından orqanizm üçün təhlükə ola bilməz. Keyfiyyətli süni yolka təbiidən daha yaxşıdır. Həm təbiətə ziyan dəymir, həm də təbii şam ağaçları insanı göbələk xəstəliyinə yoluxdurur. Şam ağaçlarında xüsusi göbələklər var. Bunu müəyyən etmək çox çətin olur və xəstəlik orqanizmə ağır fəsadlar verir. Yeni oyuncaqları və yaxud bəzəkləri alarkən ilk növbədə sertifikat tələb etmək lazımdır. Yolkaların və oyuncaqların hansı materiallardan hazırlanmasına baxılmalıdır. Uşaq oyuncaqları və yaxud da ki, yeni işənliyisi nəzərdə tutulan oyuncaqlar hazırlanarkən sanitariya norma və qaydaların tələblərinə uyğun hazırlanmalıdır. Rəsmi müraciətlər zamanı məhsulu müşahidə edən sənədlər təqdim olunur, həmin sənədlər araşdırılır və götürülmüş nümunələr müayinə olunmaq üçün laboratoriya göndərilir. Laborator müayinələrin nəticələri sanitariya norma və qaydaların tələblərinə cavab verərsə, həmin məhsullar dövlət gigiyena qeydiyyatına alınır və həmin məhsullara gigiyenik sertifikat verilir. Yolka və oyuncaqlar əllə sürtülən zaman rəngi çıxırsa, pis qoxu gəlirsə, almayın. Saxlanılan məhsulların saxlanma şəraitinin pozulmasından və yaxud həmin oyuncaqların hazırlanmasında istifadə olunan materiala görə pis qoxu gəlirsə, həmin dükandan, o dükandan övladlarına oyuncaqlar almasınlar. Nəm parça ilə və ya tənziblə oyuncağı silsinlər. Oyuncağı rəngi çıxarsa, tükü çıxarsa, həmin oyuncaqları almasınlar. Plastik oyuncaqlar çox təhlükəlidir. Onların tərkibində bisfenol qarışığı əlavə olunur. Bisfenol beynin inkişafına prostat vəzinə mənfi təsir göstərir. Bisfenol tərkibli plastik qablar və oyuncaqların istifadəsi ABŞ-də 2012-ci ildən qadağan olunur. Bisfenol plastiki sərtləşdirmək üçün istifadə olunan qatqıdır. Bisfenol adlı kimyəvi maddənin zərərli toksiki təsirlərinə dair çoxlu sübutlar toplanmışdır. Uşaqlar üçün istifadə etdiyimiz su biberonları, saxlama qablar, plastik qablar, plastik oyuncaqların tərkibinə vurulur.
Bunlarla təmasda olan uşaqlarda həmin maddələr daxilə keçən zaman onlarda əsasən hormonal fona təsir edərək endokrin patologiyalara səbəb olur. Uşaqlarda vaxtından tez cinsi inkişafa, piylənməyə yol açır, beynə mənfi təsir göstərir, onkoloji xəstəliklərin yaranma riskini artırır. Qadınlarda məhsuldarlığa, yəni reproduktiv funksiyaya mənfi təsir göstərir. Onlarda hüceyrələrin bölünməsinə, xromosom badiləsi riskini 2 dəfə artırmasına səbəb olaraq gələcəkdə dörün gələcək nəsillərində Down sindromu riskinin yaranmasına səbəb olur. Yolkan işıqla bəzəyir ki, işıqlı olsun, amma bəzən alışıb yanır. Yolkada alışma qustar üsulla hazırlanmış məhsullardan yaranır. Naqillər korpusa yapışqanla bərkidilir. Qızan kimi yapışqan alışır və yanğına səbəb olur. Pəncərə qarşısında qurulan yolka pərdəyə yaxın olduğundan qısa qapanma belə böyük alov yaradacaq. Yolkalar bərk və dayanıqlı olmalıdır. Yolkanı birləşdirən yerin səthi möhkəm materialdan olmalıdır. Yolkanın hündürlüyü otağın belə deyək quraşdırılan məkanın sahəsinə uyğun olmalıdır. Yolka quraşdırılan otağın tavanı, döşəməsi, yan divarları oda davamlı məhlullar ötülməlidir. Yolka quraşdırılan otaqlarda mütləq təxliyə çıxışları olmalıdır və birbaşa çölə açılan çıxışlar və pilləkan qəfəslərinə olan çıxışlar olmalıdır. Yolka işığını alanda təhlükəsizlik sertifikatı tələb edin. Üzərində yazıya diqqətlə baxın. İstehsalçının adı, icazə verilən gərginlik və gücə diqqət edin. Yeni il yarmarkası adlı basabasda sertifikat tələb etmək mümkünsüz olduğu kimi məhsul üzərində ana dilində yazı tapmaq, tapılanın dürüstlüyünə də inanmaq olmur. Əsas işıq kabeli hansı materialdan olduğunu bilməyiniz vacibdir. Kauçuk olsa yaxşıdır, çünki o 402 dərəcədə əriyir. Polivinil xlorid, yəni PVX-dan hazırlanan isə 150 dərəcədə əriyir. Yanğın təhlükəsi və ən çox da ərimə zamanı xlorun ayrılması böyük təhlükədir. Kabelədə diqqət edin. Nazikdirsə, yanğın təhlükəsi daha çoxdur. Bəzən elə məhsullardan istifadə olunur ki, bu cür avadanlıqlar, aksesuarlar, oyuncaqlar, yəni sertifikasiyası olmayan məhsullar olur. Yəni təbii ki, bu da kimyəvi tərkibinə görə, yəni uşaqlar, yəni böyüklər də bundan istifadə etdi, əllə təmas olarsa, daha sonra yəni zəhərlənməyə, digər belə deyək fəsadlara gətirib çıxarda bilər ki, yəni ona görə mütləq oyuncaqlar da sertifikasiyası olan oyuncaqlardan istifadə etsinlər. Yeni ildə yolkalarımız gözəl, əsas odur ki, ziyansız olsun, işıq saçsın. Amma alışıb yandırmasın.